Deməli, Ədalət müəllim, eyni zamanda Laçın nəzarət buraxılış məntəqəsini ki, açdıq və indi ermənilərin dırnaqarası etirazları davam edir. Eləcə, Dığ istiqamətində ermənilərin atəş açması. Bax, bir yandan sülh danışıqları gedir, digər yandan separatçıların orada hansısa bir dırnaqarası hazırlığı gedir. O hazırlıqlar barədə nə hazırlıqlardır, nə iş görürlər, nə planlaşdırırlar? Hər halda sizin hərbi ekspert kimi vaxtda daha geniş məlumatınız var. Ermənistan tərəfi ilk dəfə deyil ki, Azərbaycanla danışıqlar prosesində müsbət dinamikanın olduğunu və yaxud da sülhə meyilli olduğunu elan edirlər. Bu gün həm Türkiyədə elan elədi Alen Simonyan ki, biz Zəngəzur dəhlizini belə açmağa hazırıq, amma yetər ki, Ermənistanın ərazisi daxilində olsun. Yəni, eksterritorial bir prinsipdən. Yəni, ərazi vermirik, dəhlizə yola icazə veririk. Yəni, Naxçıvanla Türkiyə ilə Azərbaycanın əlaqəsində etiraz etmirlər. Burada bir rəqabət hiss olunur. Yəni, Ermənistan özü də Rusiyadan çox, daha çox Azərbaycan-Ermənistan məsələsini ABŞ-da müzakirə eləməyə, amma Azərbaycanla Qarabağ məsələsini Moskvada meyillidir. Burada yəni Moskvanın yanaşması fərqli olduğuna görə proseslərə daha əvvəl Arif müəllim qeyd elədi o məsələləri. Təkrar dönmək istəmirəm. Bir rəqabət hiss olunur. Yəni hamı bilir ki, bu iş Ermənistanın müqavimət potensialı yoxdur. Bu sərhəd keçid məntəqəsi də quruldu. Buna da qarşı çıxışlar falanlar olacaq. Azərbaycan Fərruxa da girəndə deyirdilər ki, çıxın. Nə bilim, Qırqıza girəndə deyirdilər, Laçına girəndə deyirdilər və yaxud da sərhəddə yadınızdadırsa İstisu rayonuna yaxınlaşanda eyni şey eşidirdik, Dığ ətrafında eşidirdik. Bizə çıxın deməsinlər. Çıxın deyəndə Azərbaycanın biraz iştahı artır. Yeni bir yerə gedib yerləşirik. Çıxın O deməsinlər. yeni yerə yerləşir deyəndə biz kiminsə Öz yerinə yerləşdik ki, öz torpaqlarımıza. yerimizə. Mən deyirəm yeni ərazi, bizim indi bütün ərazilərimizdə hələ azad olunmayan 3000 kvadrat kilometr. Hələ mən belə deyək Ermənistan, Azərbaycan o 7 kəndi və s. nəzərə almasam tək Qarabağ perimetri boyunca Rusların müvəqqəti nəzarətində olan ərazilərin perimetri boyunca 3000 kvadrat kilometr bayrağımızın sancmadığımız ərazilər var. O ərazilərdən bugün məsələn paylaşılmışdır. Sərsəng kimi gözəl bir mənzərəsi olan gölü qurudublar, yaman günə qoyublar, elektrik xəttini kəsiblər, ora gələn suyu niyə iniblər, anlaşılan deyil. Niyə görə? Yeni bir ekoloji fəlakət formalaşır. Amma bir baxın, bizim ya o təbii sərvətlərimizin talandığı Qızılbulaq və Dəmirçi yataqlarına yerləşməyimizdə və yaxud da Sərsəng su anbarına yerləşməyimizdə heç bir problem yoxdur. Orada yaxın ərazidə mülki ermənilər yaşamır və Azərbaycan ordusu necə ki son dəfə Allah qullar və Zamanpəyəsi kəndlərinə və yaxud da digər ərazilərə yerləşmişdiksə, eyni nə də həmin mədənlərə yerləşə bilərik. Bu ekoloji baxımdan həm də belə deyək, mövsümü baxımından da uyğundur və bu proseslər onsuz da tez gec olacaqsa, qoy elə indidən olsun. Çünki ekoloji fəlakətlərin miqyası daha da arta bilər. İkinci bir məsələ sərhəd keçid məntəqəsi. Buna qarşı Ermənistanın heç bir müqavimət göstərə biləcəyi belə deyək, imkanları yoxdur. Birgə bəyanatında 6-cı bəndində qısa və konkret yazılıb ki, Rus mərmərli kontingent daha əvvəl Laçın dəhlizi adlandıran ərazi boyunca 5 kilometr enində yerləşir. Orada yazılmayıb ki, Azərbaycan-Ermənistan sərhəddinə yerləşir. Ümumiyyətlə, dünyanın heç bir yerində sülh məramlı kontingent tərəfindən iki ölkə arasında sərhədlərə nəzarət və yaxud da sərhəd keçid məntəqələrinin funksiyasını yerinə yetirmək kimi bir öhdəlik yoxdur. Bu, birgə bəyanatda da yazılmayıb, dünyada da belə bir praktika yoxdur. Birgə bəyanatda yazılmayan nə var isə, deməli, ona icazə verilib. Bunu da bizə qarşı o bəyanat səsləndirənlər nəzərə almalıdırlar. Gəldik sülh müqaviləsinin imzalanmasına. Daha əvvəl bir sual vermişdi siz Blinkenin çıxışı ilə bağlı. 4 gün gedən görüşdə cəmsi dəqiqə yarım Blinken mətbuat konfransında çıxış elədi. Təbii ki, bu dəqiqə yarımın içindən çox şey çıxartmaq mümkün deyil. Amma diqqət çəkən məqam nə oldu? Orada Qarabağ əhalisi deyilmədi, Qarabağ xalqı deyilmədi, Qarabağın erməni əhalisi və belə bir şey işlənilmədi. İşlənildi etnik azlıqlar. Bəli. Etnik azlıqlar deyəndə bu o deməkdir ki, artıq Qarabağın statusundan ABŞ bəhs etmir. Bu əvvəldən də onların mövqeyində var idi. Onu bir daha təsdiqlədilər.
Ermənistan tərəfinin tezisləri hansı ki səslənir o Qarabağla bağlı, onların heç birini Blinken adını çəkmədi. Tam əksinə, Qarabağın etnik əhalisi Azərbaycan vətəndaşlarıdır, onlar da eyni Azərbaycan vətəndaşları hüquqlarından istifadə edəcəklər. Əvvəl də demişik, indi də demişik, ABŞ da bunu təsdiqləyir və əlavə olaraq artıq etnik azlıq yox, azlıqlar deyilirsə, təbii ki, bu eyni zamanda da Ermənistanın etnik azlıqları olan Azərbaycanlıları nəzərdə tutur, Qərb Azərbaycanlıları. Bu işin müsbət tərəfi. Gəldik sülh müqaviləsinin imzalanmasına. Təbii ki, Qafqaz qanından doyub, hamı istərdi ki, bu sülh müqaviləsi bir an öncə imzalansın. Amma bu bizim maraqlarımıza cavab verməlidir. 7 düşmənlə savaşıb, bu savaşın tək qalibi bizik. Belə bir vəziyyətdə siyasi, diplomatik, hərbi sahədə bu qədər uğurdan sonra biz Ermənistanın tezislərinə uyğun bir addım ataq, geri addım ataq və s. Bu məntiqə də uyğun olmaz. Bizim ərazidəki mövqeylərimizə də uyğun olmaz. Bugün biz basar keçərik, isti suyu, nə bilim, qara kilsəni, qafanı, görüsü əskərimiz vizual müşahidə edir, yəni gözlə müşahidə edir, artıq optik sistemlərlə, elektron sistemlərlə deyil. Belə olan vəziyyətdə Ermənistan üçün kifayət qədər təhlükəli bir vəziyyət yaranıb. 847 yaşayış məntəqəsi var Ermənistanın, 1400-ü Azərbaycanla sərhəddə yerləşir və bunların da ən azı 70%-i Azərbaycan ordusunun nəzarəti altındadır. Belə olan vəziyyətdə hansısa şərtlərdən danışmaq və yaxud da hansısa şərtlər irəli sürmək Ermənistan üçün sadəcə bir, belə deyək də, yüksək materiyadan danışmaqdır. Hər bir halda mən istəyərdim ki, bir vətəndaş kimi bu sülh sazişi təbii ki, o 1 may tarixi ki gözlənilir. O zaman imzalansın, bir iyun tarixində Kişinevdə keçirilən görüşdə. Amma mən hesab eləmirəm ki, bu imzalanacaq. Ən azından bir gün o atəşkəsin Dığda pozulması və Ermənistan tərəfindən səslənən bəyanatlar, erməni silahlılarının Qarabağda qalması, Qarabağ prosesini sərhəd delimitasiya və sülh sazişindən qoparıb ayrıca bir müzakirə mövzusuna keçirmək cəhdləri imkan verməyəcək ki, Azərbaycan tərəfi o, belə deyək ki, maraqlarımıza zidd olan bir sülh müqaviləsinə imza ataq. Amma atəşkəsin pozulması da bir daha onu xəbər verir ki, Moskva görüşü öncəsi daha əvvəl olduğu kimi Ermənistan yenə vəziyyəti gərginləşdirməyə və ola bilsin ki, daha iri miqyaslı bir təxribatlara da hazırlaşır.